Laçın bala, Gül bala, sen hoş gəlirsən. Nətənsən? Yaxşı sağ ol, ancaq cəza Laçın balamız. Bir şey qalmadı. Ayın 29-u məktəblər başlayır. Ha, bu gün də bir gözəl çəkiliş edək, çünki bu temanı o bir sinif yoldaşlarında salıb, uşaqlarımız salıb. Yəni bir dənə qalıb sənin ifan. Sənin ifanda da gözəl alınmalıdır. İnşallah ayın 29-u ali məktəbə. Ardan musiqi kollecinə ya Allahın adına. İnşallah Allahın köməyinə. Erdəniz müəllim Laçın balasıdır bu. Elə bala məktəbinin Laçın balasıdır. Laçın bala hazırsan? Ya Allahın adı. Mən də kömək edeyim də qrafdan sağ. Ya Allah. Thank you.
çok sağ ol. Bəli, elə bana naytabiri, bak budur. Lasın bala gün o gün olsun ki, təmizlənsin, Lasının minaları, hər şeyi, hamısı. Gerek orada bir qəşəng, bir sizdə bir türləndi saysa. Şanın dəmlədiyi saydın ama. Eldəniz mənimi yaşayış yeri Gəncə şəhəri, iş yerimizdən bir Ruslar Mədəniyyət Sarayının qapısı xalqının bağlarının üzünə çıxdı. Biz həmişə hazır qəbul eləyək. Nə bilirsə? Nə bilirsə tələbələrlə paylaşaq. Allah yaxşı qiymət verən, yaxşı sözlər yazan qardaşlara Allah can sağlığı versin. Mən sizin sayənizdə qədər... sağ olun, Allah can sağ olun. Sağ olun, sağ olun, nə qədər bizi sevən qardaşlar var, Elvara məktəbinə qiymət verənlər var. Hamısına çox sağ ol deyirəm, minnətdar deyirəm, öpürəm hamını, keçirlər.